İnformasiyanın xassələri. İnsan fəaliyyətinin bütün sahələrində əldə olunan informasiya əsasında düzgün qərarlar qəbul etmək üçün vəziyyəti təhlil etmək, nəticələri proqnozlaşdırmaq və optimal variantı seçmək tələb olunur. Məsələn, biznes sahəsində çalışanlar qərar qəbul etmək üçün bazarın tələb və təklif səviyyələrini, maliyyə və strateji proqnoz göstəricilərini təhlil edirlər. Proqramçılar alqoritmlərin seçimi, məhsuldarlığın qiymətləndirilməsi, məntiqi yoxlamalar aparmaq üçün ilk növbədə düzgün informasiyalar əldə etməlidirlər. Hətta şəxsi inkişaf üçün vəsait və metodlar seçdiyimiz və ekspertlərin rəylərindən faydalandığımız zaman aldığımız informasiyanın keyfiyyətinin çox böyük əhəmiyyəti var. Bu dərsimizdə düzgün qərarlar qəbul etmək üçün informasiyanın hansı xassələrə malik olması haqqında danışacağıq. Obyektiv, etibarlı, tam, aktual və anlaşılır informasiyaya sahib olmaq düzgün qərar qəbul etməyə kömək edir. İndi isə informasiyanın bu 5 xassəsinin nəyi səciyyələndirdiyi və əhəmiyyəti haqqında danışacağam. İnformasiyanın obyektivliyi. İnformasiyanın obyektivliyi onun başqasının fikrindən, şəxsi dünya görüşündən və ya emosionallığından asılı olmaması deməkdir. Əks halda belə informasiya subyektiv sayılır. Ümumiyyətlə, obyektiv informasiya faktlara əsaslanan, ölçülə və yoxlanıla bilən informasiyadır. Məsələn, statistik məlumatlar çoxsaylı tədqiqatların nəticələrinə əsaslandığına görə obyektiv informasiya sayıla bilər. Və ya 15 dərəcə Selsi açıq havada gəzmək üçün ən münasib temperaturdur. Bu cümlə subyektiv informasiyadır. Çünki bu fikir insanın şəxsi hisslərinə, rahatlığına və üstünlüklərinə əsaslanır. Bəziləri üçün havanın 15 dərəcə Selsi olması ideal hesab edilsə də, digərləri üçün soyuq hava kimi qavranılır. Yəni, burada fakt yox, fərdi təəssürat və subyektiv mülahisə mövcuddur. Lakin havanın temperaturu 15 dərəcə Selsidir. Bu cümlədə isə obyektiv informasiya mövcuddur. Çünki onu, havanın temperaturunu ölçmək və yoxlamaq olar. İnformasiyanın obyektiv olması proqramlaşdırmada, riyaziyyatda və bir çox başqa elmlərdə xüsusilə böyük əhəmiyyət daşıyır. İnformasiyanın etibarlılığı. İnformasiyanın etibarlılığı ayrı-ayrı mənbələrdən alınan informasiyaların üst-üstə düşməsi ilə səciyyələnir. Ona görə də informasiyanın etibarlılığı müxtəlif mənbələr hesabına dəqiqləşdirilməlidir. Etibarlılığın yoxlanması harada istifadə olunur? Kiber təhlükəsizlikdə verilənlərin mühafizəsi burada lazım gəlir. Elmi tədqiqatlarda nəticələrin və eksperimentlərin, yəni təcrübələrin həqiqiliyinin təsdiq olunması lazım gəlir. Jurnalistika və kütləvi informasiya vasitələrində xəbərlərin düzgünlüyü yoxlanmalıdır. Verilənlər bazasında daxil olan yazıların, yəni verilənlərin düzgünlüyü yoxlanılır. Proqramlaşdırmada kodun yoxlanılması və standartlara cavab verməsinə nəzarət edilməlidir. Bəs informatikada informasiyanın etibarlılığı necə yoxlanılır? İnformasiyanın etibarlılığı onun etibarlı mənbələrdən alınması deməkdir. Bunlar elmi məqalələr, beynəlxalq standartlara əsaslanan sorğu məcmuələri, dövlət reyestrləri və başqa belə mənbələr ola bilər. Bir neçə müstəqil mənbədən alınan informasiyanı müqayisə etməklə məlumatların üst-üstə düşməsinə əmin olurqsa, belə informasiyanı etibarlı hesab etmək olar. Bu cür yoxlamaya cross-checking, cross yoxlama deyirlər. Rəqəmsal texnologiyadan istifadə edilən sahələrdə informasiyanın etibarlılığının təmin olunması üçün müxtəlif vasitələr mövcuddur.
Məsələn, nəzarət cəmləri, checksum və artıqlığın dövrü yoxlanması, şəbəkəli faylların tamlığını yoxlayan alqoritmlərdir. Heşləmə, hashing, verilənlərin ötürülməsi zamanı yoxlanılan təkrar olunmaz kod yaradılır. Faylların orijinallığını, yəni həqiqiliyini yoxlamaq üçün meta verilənlərdən istifadə olunur. Meta verilənlər faylın daxili strukturunda saxlanılan xüsusi məlumatlar olub, yaranma və dəyişmə tarixi, faylın həcmi, müəllifi haqqında və başqa informasiyaları özündə saxlayır. Sənədləşmə və rəsmi sənəd mübadiləsi zamanı rəqəmli imza və sertifikatların yoxlanılması ilə informasiyanın etibarlılığı təmin olunur. İnformasiyanın tamlığı. Əgər informasiya obyektin vəziyyəti haqqında düzgün qərar qəbul etmək üçün kifayətdirsə, deməli onu tam hesab etmək olar. Natamam məlumat səhv bir nəticəyə və ya qərara səbəb ola bilər. İnformasiyanın tam olması çox vacibdir. Nümunələrə nəzər salaq. Həllərin dəqiqliyi. Məsələn, əgər hazırlanacaq proqram təminatına qoyulan texniki tələblər tam olmazsa, onda proqram təminatının məqsədə uyğunluğu, düzgün işləməsi şübhə altında olar. Səhv təəssüratlardan uzaqlaşmaq üçün informasiya tam olmalıdır. Təqdim olunan informasiyanın natamam olması səhv təəssürat yarada bilər. Məsələn, əgər kiminsə dediklərindən hər hansı ifadələri və ya cümlələri çıxarsaq, tamam başqa bir məna verən fikir formalaşa bilər. Risklərin azaldılması üçün də informasiyanın tamlığı böyük rol oynayır. Biznesdə, tibbdə, informasiya texnologiyalarında verilənlərin çatışmaması səhv qərarların çıxarılması ehtimalını artırmış olar. Məsələn, proqramçının yazdığı funksiyada tələb olunan parametrlərin birinin verilməməsi proqramın çökməsinə səbəb olacaq. Bu, informasiyanın texniki səviyyədə natamamlığına bir nümunədir. İnformasiyanın aktuallığı. İnformasiya əgər cari zamana uyğun olarsa, yəni vaxtında əldə olunmuş, istifadə oluna bilən vaxtı keçməmişsə, aktual informasiya hesab olunur. İstifadəyə lazımsız olan, vaxtı keçmiş informasiya aktual deyil. Məsələn, bugün Bakıda havanın temperaturu 28 dərəcə Selsidir. Bu informasiya Bakıda gəzməyə hazırlaşan birisi üçün aktual informasiyadır. Lakin Bakıda havanın temperaturu 20 dərəcə Selsidir. 2022-ci ilin mart ayına olan məlumat. Bu cümlədə aktual olmayan informasiya var. Ona görə də saytlarda hər hansı məlumata rast gələriksə, həmin məlumatın yazılma tarixinə fikir vermək lazımdır. Təəssüf ki, bəzən köhnə məlumatların dərc olunma tarixləri qeyd edilmir. Odur ki, belə məlumatların aktuallığına şübhə ilə yanaşmaq lazımdır. İnformasiyanın anlaşılırlığı. İnformasiya nəzərdə tutulan şəxsin başa düşdüyü şəkildə verilərsə, yəni təqdim olunarsa, onu anlaşıldığı hesab etmək olar. Klasik misal kimi not yazılarını göstərmək olar. Musiqi savadı olmayan, not yazısını oxuya bilməyən bir adam üçün belə informasiya anlaşıldığı deyil. Notu bilən üçün isə təbii ki, anlaşılıqlıdır. Deməli, təqdim olunan informasiya nəzərdə tutulan insanların başa düşəcəyi tərzdə məlumatları özündə əks etdirməlidir. Məsələn, proqramlaşdırmada anlaşılırlıq səviyyəsi dedikdə alqoritmin, proqram kodunun və istifadə sənədlərinin mümkün qədər aydın və məntiqi olması nəzərdə tutulur ki, həm proqramı tərtib edənlər, həm də layihənin digər iştirakçıları onu asanlıqla qavraya bilsinlər. Proqramın anlaşılırlı olması xüsusilə komanda işində və texniki müşahidə zamanı mühüm əhəmiyyət daşıyır. Ədəbiyyatda və internet resurslarında informasiyanın digər xassələri də şərh olunur. Lakin siz əsasən sadaladığınız bu 5 xassəni yadda saxlamalı və onların əhəmiyyətini başa düşməlisiniz. Gəlin bir daha onları xatırlayaq. Obyektivlik, etibarlılıq,
tamlıq, aktuallıq və anlaşılırlıq.